Xəbər verdiyimiz kimi Azərbaycanın əməkdar mədəniyyət işçisi, tanınmış televiziya prodüseri, rejissoru Oktay Əliyev yol nəqliyyat hadisəsi nəticəsində dünyasını dəyişib. Mərhumun qəzadan bir müddət öncə ürəyindən əməliyyat olunması ilə bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Lakin Oktay Əliyevin yaxınları məlumatı təsdiq etməyiblər. Qeyd edək ki, mərhumun həyat yoldaşı Dilarə Əliyeva ilkin ifadəsində Oktay Əliyevin sükan arxasında özünü pis hiss etdiyini bildirib. Azərbaycanın əməkdar mədəniyyət işçisi, tanınmış televiziya prodüseri, rejissoru Oktay Əliyev öldüyü, həyat yoldaşı əməkdar artist, tanınmış aktrisa Dilarə Əliyeva və xalq artisti Mehriban Zəkinin xəsarət alması ilə nəticələnən yol qəzası ilə bağlı cinayət işi başlanılıb. Faktla bağlı Abşeron rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin 263.2-ci yol istismar qaydalarını pozma, zərər çəkmişin ölümü ilə nəticələndikdə maddəsi ilə cinayət işi başlanıb. Müvafiq ekspertizalar təyin edilib. Qeyd edək ki, qəza Abşeron rayonu Saray qəsəbəsində qeydə alınıb. Oktay Əliyevin idarə etdiyi Toyota markalı avtomobil yolun hərəkət hissəsindən çıxaraq aşıb. Qəza zamanı Oktay Əliyev ölüb. Avtomobildə olan xalq artisti Mehriban Zəki və əməkdar artist tanınmış aktrisa Dilarə Əliyeva isə xəsarətlər alıb. Hazırda yaralılar Sumqayıt təcili tibbi yardım xəstəxanasına yerləşdirilib.